Ukrayna müdafiə qüvvələri Uqlidar şəhərindən çəkildiyini rəsmən təsdiqləyib. Uzun döyüşlər nəticəsində çoxsaylı itkiləri verən düşmən Uqlidarı ələ keçirmək cəhdlərindən əl çəkmədi. Nəyin bahasına olursa olsun şəhərə nəzarəti ələ keçirmək cəhdi ilə Ukrayna silahlı qüvvələri bölmələrinin müdafiəsini tükəndirən cinah hücumları həyata keçirməyə nail olub. Düşmənin hərəkətləri nəticəsində şəhərin mühasirəyə alınması təhlükəsi yaranıb. Ali komandanlıq şəxsi heyəti və hərbi texnikanı qorumaq və gələcək hərəkətlər üçün mövqe tutmaq məqsədi ilə bölmələrin Uqlidardan çıxarılması üçün manevr həyata keçirməyə icazə verib deyə Ukrayna ordusunun bəyanatında bildirilir. Qeyd edək ki, böyük strateji əhəmiyyətə malik Uqlidar şəhəri uğrunda döyüşlər 2022-ci ilin mart ayının sonundan davam edir.